Sentyabrın 1-dən başlayaraq pandemiya şəraitində toy, nişan, ad günü və digər şənlik mərasimlərinin təşkili və keçirilməsi ilə bağlı yeni qaydalar müəyyən olunub. Din mətbuat xidmətindən Yeni Avaz Kama verilən məlumata görə, təşkil edildiyi yerdən asılı olmayaraq şənlik mərasimləri 150 nəfərədək şəxsin iştirakı ilə keçirilə bilər. Şənlik mərasimlərində iştirak edən yaşı 18-dən yuxarı bütün qonaqların COVID-19 pasportu olmalıdır. Şənlik mərasimlərinə gələn qonaqlar üçün tənəffüs yollarını qoruyan fərdi vasitələrdən məcburi istifadə tələb olunmur. İcaziyyəgöv az portalında qeydiyyatdan yalnız ictimai yaşa müəssisələrində təşkil olunan şənlik mərasimləri keçirilməlidir.